3 il əvvəlin məhz bu günü, yəni 2016-cı il 2 aprel tarixində Ermənistan Silahlı Qüvvələri növbəti dəfə təxribat əlatdılar və bu təxribat daha geniş miqyaslı idi, elə cavabı da tam fərqli oldu. Sürətli əks hücum əməliyyatı ilə düşmən ağır məğlubiyyətə uğradıldı və Azərbaycan işğal altında olan əzəli torpaqlarının 2000 hektarından çoxunu azad etdi və 10.000 hektarından çoxuna nəzarəti ələ keçirdi. Azərbaycan ordusunun şanlı tarixi qələbəsi, aprel döyüşlərindən danışacağım. Xoş gördük sizi, hörmətli tamaşaçılar. Qonaqlarımız, aprel döyüşçüsü polkovnik leytenant Elşən Qarayev. Aprel döyüşçüsü Gizir Elmətin Ağayev. Və Milli Məclisin deputatları Hikmət Məmmədov və Elman Məmmədov. Eyni zamanda bizim bugünkü verilişimizdə Heydər Əliyev adına Ali Hərbi Məktəbin kursantları və Dövlət İdarəçilik Akademiyasının tələbələri də iştirak edirlər və digər şəxslərimiz də var, onlara məxsusi qayıdacağım söhbət əsnasında bir özünüzü də alqışlaya bilərsiniz. Söhbətimizə başlamazdan əvvəl qeyd edim ki, bugün Prezident Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyev Müdafiə Nazirliyinin ən sayılı hərbi hissəsində olub və təbii ki, aprel döyüşləri barədə də bir fikrə yer alıb. İstəyərdim həmin fikrə nəzər salaq, daha sonra söhbətimizə başlayaq. Aprel döyüşləri bizim böyük tarixi qələbəmizdir. Müasir tariximizdə ən uğurlu hərbi əməliyyatlardan biridir. Yaxşı bilirsiniz ki, döyüşlərə qədər Ermənistan silahlı qüvvələri işğal edilmiş ərazilərdən bizim yaşayış məntəqələrini, hərbi mövqələrimizi daima atəşə tuturdu. Ermənistanın təhribatının qarşısını almaq üçün Azərbaycan ordusu çox uğurlu əməliyyat keçirib və vaxtı ilə işğal edilmiş Ağdərə, Füzuli, Cəbrayıl rayonlarının bir hissəsini işğalçılardan azad etmişdir. Minlərlə hektar torpaq işğalçılardan azad edildi. 10 minlərlə hektar torpaq nəzarətimizə keçdi. Bugün vaxtı ilə işğal edilmiş torpaqlarda Azərbaycan bayrağı dalğalanır. Döyüşlər zamanı hərbçilərimiz peşəkarlıq, qəhrəmanlıq göstərmişlər. Bir də göstərmişlər ki, Azərbaycan əskəri, zabiti həm peşəkardır, həm vətənə bağlıdır, həm istənilən anda öz vəzifə borcunu yerinə yetirməyə hazırdır. Bəli, çıxışı dinlədi. Ümumiyyətlə, dövlət başçısının bugünkü çıxışında, Ali Başkomandanın bugünkü çıxışında bir neçə vacib istiqamətlər var ki, bu istiqamətlərin içərisində həm ölkəmizdəki hazırki ordu quruculuğun müasir trendləri, müasir istiqamətləri, eyni zamanda aprel döyüşləri ilə bağlı həm Azərbaycan tərəfində, eyni zamanda düşmən tərəfində baş verən mənəvi-psixoloji dəyişikliklər, mənəvi-psixoloji hal haqqında və digər mühüm məqamlar haqqında kifayət qədər yerlər var və biz söhbət əsnasında bu hər bir istiqamət üzrə ayrıca məsələlərə toxunacaq. Amma ilk növbədə istəyərdim məsələnin Azərbaycan xalqı üçün emosional tərəfindən başlayalım. Çünki aprel qələbəsi ilə, aprel zəfəri ilə 23 ildən sonra Azərbaycan xalqı bir qələbə yaşadı Hikmət müəllim. Və bu qələbə təbii ki, Azərbaycan daim qeyd edib ki, münaqişənin sülh yolu ilə həllində tərəfdardır. Lakin səbrin də bir tükənən yeri var və təxribatların sayı artmışdır. Həmin dövrün ictimai-siyasi vəziyyətinə, eyni zamanda cəbhədə baş verənlərə nəzər salsa, biz görərik ki, təxribatlar artıq intensiv xarakter alırdı. Elə bil ki, yeni bir mərhələyə keçmişdi və bunun da bir bəlli cavabı olmalıdır. Cavab da artıq hər kəsə bəllidir və biz məhz bu məsələni bugün müzakirə edirik. Ümumiyyətlə, istəyərdim ilk növbədə bu səbəblərdən başlayaq, Hikmət müəllim. Həmin dövrün bu ictimai vəziyyəti ilə və hərbi vəziyyəti ilə necə əsaslandırılır? Təşəkkür edirəm, Rüfət müəllim. Mən hər şeydən öncə burada aprel döyüşlərinin qazilərini salamlayıram, əsgərlərimizi, kursantlarımızı salamlayıram. Möhtərəm Cənab Prezidentimiz, Ali Baş Komandanımız aprel döyüşlərini tarixi qəhrəmanlıq kimi səciyyələndirdi, qiymətləndirdi və bunun çoxsaylı aspektləri var, məhz tarixi nöqtəyi nəzərdən. Onlardan biri də sizin dediyiniz məsələdir. Hərbi psixoloji, mənəvi psixoloji və emosional baxımından aprel döyüşləri bizə nə verdi?
İlk növbədə biz deyirik ki, Lələtəpə yüksəkliyini biz əldə etdik, azad etdik erməni işğalından. Lələtəpə yüksəkliyi Azərbaycan xalqının həm də mənəvi yüksəkliyinə çevrildi. Bu mühüm məsələdir. Müharibə çox mühüm istiqamətlərdə aparılır. Müharibənin hərbi tərəfi var, informasiya tərəfi var, iqtisadiyyat tərəfi var, psixoloji tərəfi var və s. Məsələn, ondadır ki, 1994-cü ildən sonra atəşkəs rejimi dövründə və ondan əvvəlki mərhələdə erməni ordusunun, erməni təbliğat maşını bir yenilməz qəhrəman obrazını yaratmışdı. Çünki 1993-cü ilin qış döyüşləri adlandırdığımız Horadiz döyüşlərindən sonra Azərbaycan ordusu elə bir qələbə əldə etməmişdi. Ancaq biz bilirdik ki, Azərbaycan ordusunun gücü var, biz bilirdik ki, Azərbaycan ordusu döyüş qabiliyyətlidir, vətənpərvərlik ruhu yüksəkdir. Biz bilirdik ki, Azərbaycan cəmiyyətinin hər bir fərdi vətənpərvərdir, o torpaqlara qayıtmaq istəyir və s. Ancaq düşmən belə bir nümunə yaratmağa çalışırdı ki, ictimai şüurda, istər beynəlxalq, istər Azərbaycan, artıq azərbaycanlılar yeni nəsil dünyaya gəlibdir, 24 il, 25 il keçibdir, onların bu torpaqlara qayıtmaq həvəsi yoxdur və s. və s. Aprel döyüşləri bütün bunların hamısına birlikdə və birdən cavab vermiş oldu. Evet. Bax, əsas emosional və mənəvi yüksəliş buradan başladı. Və nə baş verdi? Biz nəyin şahidi olduq? Azərbaycan cəmiyyətində gənclər, Qarabağı görməyən, Bakıda dünyaya gələn Lələtəpəlilər, Cocuq Mərcanlılar, Qarabağlılar, qeyri Qarabağlılar, bütün Azərbaycanlılar. Təsəvvürləri video kadrlarla formalaşanlar. Tamamilə yani, doğrudur. Bunlar nümayiş etdilər ki, vətənimizin hər qarış torpağı üçün ölməyə hazırdırlar. Bu əhval ruhiyyə sübut elədi ki, Qarabağ bizim torpaqlarımızdır. Biz gün biz orada yaşamasaq da, biz o torpaqlara qayıdacaq, o torpaqlarda yaşayacaq. Mən düşünürəm ki, bu mənəvi aspekt mühümdür. Çünki biz bilirik ki, döyüş meydanında tək deyilik. Döyüş meydanında biz bilirik ki, bizim torpaqlarımızı işğal edən Ermənistanın hamiləri var, himayədarları var. Ona iqtisadi baxımdan dəstək verirlər, hərbi baxımdan dəstək verirlər. Beynəlxalq müstəvidə, danışıqlarda beynəlxalq dəstək verirlər və s. Mən burada çox mühüm bir məsələyə toxunmaq istəyirəm. Aprel döyüşləri özündən sonra yeni bir mərhələ yaratdı və bu sözü çox deyirik. Onlardan birinə mən xüsusi diqqət çəkmək istəyirəm. Sarkisyan, o vaxt Ermənistanın ali baş komandanı, bütün dünyada özünü təqdim edərkən Qarabağ müharibəsinin qəhrəmanı kimi təqdim edirdi. Xüsusən İslamofob, xristiyan təəssübkeşliyi daha çox olan auditoriyalarda və bunu çəkinmədən edirdi. Ancaq aprel döyüşlər onu məcbur etdi ki, döyüş meydanından məğlub kimi ayrılsın. Azərbaycanın ali baş komandanı, cənab prezidentimiz məhz onu döyüş meydanından məğlub kimi yola saldı. Mən düşünürəm ki, bunun özü də çox böyük mənəvi üstünlüktür. Və bu, Ermənistan siyasətçilərinə həm də dərs oldu ki, baxın, siz hansısa mərhələdə, taktiki mərhələdə siz döyüşü edə bilərsiniz, kiməsə arxalanıb Azərbaycan torpaqlarını işğal edə bilərsiniz, amma əmin olun ki, hamınızın aqibətiniz eyni olacaqdır. Bu torpaqları, Azərbaycan torpaqlarını işğal altında saxlamaq istəyən siyasətçinin aqibiyyəti məğlubiyyətdir. Necə ki, biz bunun şahid olduq. Təşəkkür edirəm, Hikmət müəllim. Əlavə edirəm, sizin də fikirlərinizi alaq. Hikmət müəllim qeyd elədi. Yəni, bununla ən vacib mərhələlərdən biri bu Ermənistan öz ordusu haqqında formalaşdırılmış mifi dağıdıldı. Və biz görürük ki, həmin ərəfədə bir qeyd olundu. Mülki əhaliyə artıq atış açılırdı. Ümumiyyətlə, bu fərqli həm də ondan ibarətdir ki, Ermənistan silahlı qüvvələri məhz cəbhə xətti boyunca bir xof yaratmaq istəyirlər, insanlar arasında bir təşviş yaratmaq istəyirlər. Təbii ki, bu Azərbaycan tərəfində heç vaxt uğurlu alınmıyor və bunun heç bir nəticəsi də ola bilməz. Sizin fikirlərinizə baxın, olar. Çox sağ olun. Mən ilk öncə demək istəyirəm ki, bütün müharibələrdə belə bir tarix, təcrübə var. Müharibədə bir dönüş nöqtəsi olur. Tərəflərin təşəbbüsü ələ alma məqamı olur. Aprel döyüşlərində Azərbaycan ordusu təşəbbüsü ələ aldı. Dönüş yarandı. İlkin qələbələrimiz başladı. Və mən hesab eləyirəm ki, aprel döyüşlərində həmi Füzuli-Cəbrayıl istiqamətində, həmi Goranboy istiqamətində, Talış yüksəkliyində Azərbaycan ordusunun əldə etdiyi üstünlüklər, qələbə, uğur, böyük qələbənin başlanğıcıdır. Və bu yol, bu uğurlar bizi böyük qələbiyə doğru aparır. İkinci bir tərəfdən, siz mülki şəxslərə olan ermənilərin
təcavüzündən danışdın. Cənab Prezidentimiz bugün ensaylı hərbi hissədəki görüşündə də bu məqama toxundu. Yəni bu ilk dəfə deyildi. Ermənilər bütün tarix boyu, bütün müharibələr, münaqişələr boyu dinc insanlara qarşı müharibə eləyiblər, qırğınlar törədiblər. Bu dəfə də belə oldu. Cəbhə boyu kəndlərimiz, yaşayış məntəqələrimiz, qəsəbələrimiz ermənilər tərəfindən atəşə tutuldu. İnsanlarımız şəhid oldu, mülki insanlarımız şəhid oldu. Çox saylı evlər dağıldı. Ancaq məsələ burasındadır ki, o insanlar öz yerlərini tərk eləmədilər və hələ belə deyək, tam təhlükə sovuşmamış Ali Baş Komandanımız, Cənab Prezidentimiz öz ailəsi ilə birlikdə mülki insanların yanında oldu. Bu elə bir məqamıdır ki, Azərbaycan insanı, Azərbaycan vətəndaşı fəxr elədi, qürur duydu və arxeyn oldu ki, Ali Baş Komandan onun yanındadır və ordu onu müdafiə eləyir. Bir neçə metrlikdə elə düşmən olsun. Bir neçə, yəni bu çox ciddi həyatı təhlükə olan bir məqamıdır. Yəni bununla cənab prezidentimiz, Ali Baş Komandanımız onu sübut elədi ki, mən sizinlə birgəyəm. Mənim həyatım sizin həyatınızdan əziz deyil, üstün deyil. Mən çox təəssüf hissiylə bir tarixə nəzər salmaq istəyirəm. Biz, mən və mənim talihimi, mənim kimi talih yaşayanlar, biz 4 il ermənilərlə üz-üzə olmuşuq, döyüşmüşük, müharibə keçmişik. Birinci Qarabağ müharibəsi dövründə. Ancaq o dövrdə ən qızğın, ən faciəli, ən belə böhranlı məqamlarda da belə biz bir rəhbər görmədik yanımızda. Ya Ali Baş Komandan olsun, ya ondan kiçiyi olsun. Bugünkü vəziyyət, bugünkü vəziyyət Azərbaycan cəmiyyətində elə bir ruh yüksəkliyi yaratdı ki, yəqin bunun hər birimiz şahidi olduq. Bakıda, Azərbaycanın bütün rayonlarında, bütün kəndlərində çağırış yaşında olan, olmayan, hətta yaşı keçmiş müharibə veteranları, Qarabağ qaziləri elliklə çağırış məntəqələrinə gedirdilər. Cəbhə bölgələrinə çağırdılar. Bilirsinizmi? Bu, bəyək Hikmət Məlin danışığında dediyi o mənəvi psixoloji durumudur, o emosional durumudur, o vətənpərvərlik hissiydi, çağırışıydı, xalqın içərisindən gələn bir məqamıdır. Və bu onu göstərdi ki, Azərbaycan bir qarışda olsun torpağını erməni işğalında qoymayacaq və ermənilər də bunu hiss elədilər, dərk elədilər. Elə sözünüzdə qüvvət şəhərlərdə, rayonlarda biz hər bir evdən demək olar ki, Azərbaycan bayraqlarının asıldığını gördük. Yəni bundan əvvəl belə bir kütləvi hal baş verməmişdi və bu da təbii ki, sizin qeyd etdiyiniz kimi əmin o dönüş nöqtəsinin nəticəsidir. Dönüş nöqtəsi demişkən, Rəşəm əlim, biz bilirik ki, gərgin döyüşlər əsasən Ağdərə, Tərtər, Füzuli istiqamətində gedirdi və bizim qeyd etməli olduğumuz məqamlardan biri məhz bu döyüşün taktiki cəhətdən necə olması barədə. Çünki biz bilirik ki, hücum zamanı bəlkə də bizim nəzəriyyəyə görə, yəni daha asan ola bilər, lakin əks hücum əməliyyatı ilə düşməni geri oturmaq və hətta onu bir qədər də üstələmə bu taktiki cəhətdən, hərbi cəhətdən kifayət qədər məsuliyyət və kifayət qədər peşəkarlıq tələb edən bir şeydir. Biz deyə bilərik mi ki, nəzəriyyədə eyni zamanda orducu quruculuğunda aparılan bu sistemli işlər, bu texniki təchizat eyni zamanda bizim bir poligonumuza çevrildi. Biz bu nəzəri biliklərimizi praktikada sınaqdan keçirmiş olduq və nəticəsi necədir? Sizin təhlilinizi istəyirik. Əvvəla minnətdarlığımı bildirirəm bu günlərin burada olduğum üçün. Bəli, bu günlərin aprel döyüşlərinin 3-cü il dönümüdür. Aprel döyüşləri bizim xalqa nə verib? Bu, başqa bir tərəfdir. Aprel döyüşləri dünyaya nə göstərib? Bu, başqa bir tərəfdir. Biz başqa dövlətlərin gözündə kiçik dövlət olsaq da, biz böyük bir dövlətik. Niyə böyük bir dövlətik? Çünki yarandığımız dövrdən bugünə qədər bütün dünya ölkələrinin gözü bizim dövlətimizdə olub. Çox gözəl bir dövlətimiz var. Bu günlərim aprel döyüşlərinin o bir başqa əvvəlki döyüşlərdən fərqini götürsək, çünki bu günlərim Azərbaycan ordusunda elə bir silahlandırmaya malikdir ki, Azərbaycan ordusu bugün dünyanın hər bir yerində olan silahlara malikdir. Artilleriya tutmuş, atıcı silahlar, snayperlər, mühəndis texnikaları, tanklar. Bunlar hamısı bir daha dünyanın bütün ölkələrinə bildirdi ki, biz
siyasətdə də olsa, döyüşdə də olsa qarşımızdakından çəkinmirik. Bu günlərim aprel döyüşləri zamanı gedən döyüşlərdə düşmənin tanklarının vurulması, mən xəsarət aldıqdan sonra hansı ki gəlib mənə yanımda deyirdilər uşaqlar ki, düşmən tankistlərinin döyüş meydanına çıxmamasının aşkarlanıb. Çünki hər çıxan tank bizim model silahlarımız tərəfindən vurulub. Hər tank. Səfərlərsə ümumilikdə 30-a dəyə tank vurulmuş. Bəli. Bu günlərim silah şərtli də əsas məsələ silah tutan şərtdir. Bilirsiniz, Şah İsmail Xətainin bir yaxşı sözü var. Bir dənə Sultan, Sultan Səlim deyəsən, Şah İsmail Xətaidən topun lüləsini kəsən qılıncı istəyib. O qılıncı ona göndərib. O Səlim qılıncı götürüb, topa vurub, top kəsilməyib. Götürüb Şah İsmail Xətaiyə bir məktub yazıb ki, sən bir qılıncı mənə qıymadın. Deyir, xeyr, qılınc həmən qılıncdır. Sadəcə olaraq tutan qol həmən qol deyil. Bu günlərim Azərbaycan ordusunun zabitləri, gənc zabitlərimiz. Siz baxarsınız, orada leytinantlar, baş leytinantlar, müddətdən artıq xidmət eləyən gizirlərimiz var. Çox savadlı kadrlarımız var. Bugün döyüş meydanında əskərlərinin yanında duran komandirlər var. Bəli, biz kimlərin davamçılarıyıq? Mən keçən verilişlərdə də demişdim bu sözü. Bu birinci Qarabağ, ikinci Qarabağ müharibəsi. Biz onların ardıcıllarıyıq. Biz bugün model silahlarla müharibə apardıq, bəli. 91-92-ci illərdəki bizim qəhrəmanlarımız, döyüşçülərimiz də bu silahlar olsaydı, yəqin ki, dünyaya meydan oxuyardıq biz. Təəssüflər o vaxtı bəzi rəhbərlərimizin səhv ucbatından belə oldu. Aprel döyüşləri bir daha dünyaya və Ermənistana nəyi göstərdi? Keçilməz səth yoxdur. Qurulmuş müdafiə dağılmaz. Elə deyil. Sizi inandırım ki, bəli, bir 5 günlük müharibə, amma 5 günlük müharibə deyil. O müharibə artıq bitmişdi 2 günə. Sonra onların başqa dövlətlərə yalvarmağı, atəşkəsi elan eləmələri, atəşkəsi elan eləyib, eləmə altında yenidən qüvvələrimizə onların təzikləri özünü bir uza verirdi. Yenə erməninin mənfur hiləgərliyi. Biz sülhsevər xalqıq. Biz sülhlə bu dövlətin Ermənistan Respublikasına çağırış elədik. O da bilir ki, əgər müharibə ilə cavab verəsə olsaq, mən sizi inandırım, mən bu sözü o vaxtda, dimində də deyirəm, Ermənistan bizim üçün yeryüzündə qalası bir dövlət deyil. Bunu bütün dünya bilir. Havadarları da bilir. Bu günlərim bu xalq, bu millət, mən gözümün şahidiyəm, ayın 3-cü günü hansı ki mən döyüş meydanından çıxanda xalqın, millətin, Füzuli, Beyləqan, Cəbrail, Ağcabədi bu zonanın insanların ön xəttdə axınması var. Bu nədir? Bu, millətlə, xalqla, ordunun bir yerdə vəhdət yaratmasıdır. Bu, bizdə, biz hərbiçilərdə, biz hərbiçilərin bundan xəbəri yox idi belə şeylərdən. Hansı ki, biz sonradan bunları gördük, bu cavan gənclərimizin əlində bayraq, qocalı, yaşlı, böyülü, kiçili hamının bir yerə yumruq vurmasını gördük. Bu millətlə, bu xalqla nə etməmək olar? Hər şey eləmək olar. Və biz xoşbəxt bir ölkədə yaşayırıq. Bəli, bu günlərim Ali Baş Komandanımız hələ də Ermənistan Respublikasına şans verir. O da bilir. O Ermənistan Respublikası da bilir ki, Azərbaycandakı model silahlar bu günlərim, mən bayaq dediyim kimi, model silahın olmasında deyil də, o model silahı arxasında kim durur? Bəli. Kimlər var? Bəli, kim o model silahları savadlı şəkildə onlara çevirən insanlar var.
bu qələbəni bizim qeyd etdiyimiz Azərbaycan xalqına yaşadanların, yəni pay sahibi sizsiniz və istəyərdim auditoriyada alqışlayaq biz döyüşçülərimizi və siz fikir verirsinizsə, aprel döyüşçüləri ilə bizim verilişlərimiz olanda aprel döyüşçülərinin adları çəkiləndə, aprel döyüşçülərinə münasibət tam fərqli olur. Onlar daha gür alqışlanır və bu da bildirilir ki, elə o gənclər tərəfindən, o gənclər ki, hansı ki, Hikmət müəllim qeyd elədi kimi, Ermon müəllim qeyd elədi kimi, onların yaşı bu münaqişənin tarixindən daha azdır. Onlar Qarabağ torpaqlarını görmürlər. Yalnız videoletlərdən, video kadrlardan və oxuduqları mütaliə etdiyi kitablardan görüblər. Lakin bu ruh, bu ruh, bu milli identiklik xüsusiyyəti bir daha göstərir ki, lazım olan anda Azərbaycan xalqı sizin qeyd etdiyiniz kimi hər zaman ordusu ilə vəhdət halda, Ali Başkomandanı ilə vəhdət halda olmağa qadirdir. Sizin də fikirlərinizə alaq, hörmətlərin. Həmin günləri necə xatırlayırsınız? Bu günləri biz aprel döyüşlərindən nə qədər danışsaq da azdır. Ona görə ki, bu elə bir tarixi bir qələbədir, bu elə bir böyük zəfərdir ki, onun hər bir məqamı, hər bir kiçik fragmenti bizim hər birimiz üçün maraqlıdır və istəyərdik sizin də fikirlərinizi öyrənək. Bizim bu torpaqlara vətən deməyə haqqımız var, çünki torpaq qanla qarışanda vətən olur və bu torpaqlar üçün yəni tarix boyu oğlanlar, insanlar qanından keçib və bu torpaqlar qanla qarışıb. Demək olar ki, Qarabağında gedən birinci müharibədən sonra aprel döyüşləri ən şiddətli, ən böyük qarşıdurma idi. Bir çoxlarına müharibə desə də biz ona sadəcə döyüş deyirik, çünki orada biz müharibə aparsaydıq və müharibə bir neçə gün davam eləsəydi, sözsüz ki, yəni bu ərazilərdə və bizim qonşuluğumuzda Ermənistan Respublikası adlı bir ölkə olmazdı. Mən bu aprel döyüşlərinin bir xüsusi təyinatlı kimi şərh eləyə bilərəm. Biz öz döyüşlərimizdə, aprel döyüşlərində qədər bir çox əməliyyatlar icra eləmişdik. Hansı ki, əməliyyatların gedişatı, əməliyyatların məqsədi yəni çatdırılmırdı. Sözsüz ki, bu da belə lazım idi. Sadəcə onun nəticəsi haqqında mətbuata bəzi məlumatlar verilirdi. Amma aprel döyüşləri tamam fərqli döyüşlər idi. Yenə də biz ora bir öz əməliyyatımızı bir xüsusiyyətli kimi yerinə yetirməyə əmr aldıq. Bizim döyüş əməliyyatlarımız Talış kəndi istiqamətində idi və onun ətrafında olan bir neçə əsas strateji yüksəklikləri ələ keçirmək idi və sözsüz ki, çox qısa bir saatlar ərzində deyərdim ki, Talış kəndi ələ keçirildi və düşmənin həmişə mümkünsüz olduğunu dediyi yüksəklikləri, hansı ki, biz 3 saat, yarım, 4 saat mühasirədə qalmağımıza baxmayaraq, o mühasirədə itkilər verməyimizə baxmayaraq, sözsüz ki, xüsus təyinatlı bölmələr hansısa bir kiçik qruplarla əməliyyat yerinə yetirib. Və biz də kiçik bir qrupla 3-4 saat mühasirədə qalmağımıza baxmayaraq, orada itki verməyimizə, yaralanmağımıza baxmayaraq, gündüz vaxtı saat 4-5 radələrində 8-10 dəqiqə ərzində düşmənin xüsus təyinatlarının qoruduğu bir mövqeyini ələ keçirdi. Yəni 8-10 dəqiqə ərzində sözsüz ki, kimisə orada qaçmağa belə macalı olmadı. Yəni sözsüz ki, onların vaxtı olsaydı, biz də onlara daha uzun vaxt güzəşd eləsəydik, onlar sözsüz ki, qaça bildikləri qədər qaçacaqdı. Amma biz ona düzdür, itkilərimiz oldu, yaralarımız oldu. Amma qalan heyətlə biz həmin onun xüsusiyyətlərinin qorduğu mövqeyini ələ keçirdik. Biz istəyirəm, qaçmaq demişkən, burada bir məqamı da xüsusi vurulamaq istəyirəm. Biz mətbuatdan da izlədik, elə düşmən ölkənin mətbuatında da bu yayıldı, dünya kitab informasiya vasitələrində də getdi. Ətraf, ümumiyyətlə, döyüşlər gedən bölgələrdə aydın məsələdir ki, yaşayış məntəqələri boşaldır və xüsusi əməliyyatlar üçün hazırlanır. Lakin bu Azərbaycan tərəfində yaşayış məntəqələrindən gedənlər də yox idi. Hər kəs öz evində tam arxayın şəkildə qalmışdı, amma qarşı tərəfdə onlar özlərinin olmadığı torpaqlardan qaçırdılar. Yəni, bu qaçmağın bir mənəvi, bir psixoloji səbəblərindən biri də yəqin ki, elə budur. Çünki o, özünə xas olmayan, özünə aid olmayan torpağı dərk eləyirdi. Sözünüzə qüvvət, bizim üstünlüklərimiz çox idi. İstər bizim əməliyyat yenitimiz bölgədə, istər digər, ordumuzun digər bölmələr tərəfində. Çünki bizim döyüşdüyümüz yer vətən idi və vətən uğrunda döyüşürdü. Amma onlar sadəcə orada belə deyək də, məcburi şəkildə yerləşdirilmiş bir qonaqlar idi. Onlar da ki, bizə orada döyüş ərəfəsində artıq məlumatlar gəlirdi ki,
Yəni ordumuz belə deyək də çox sürətli, çox qısa bir vaxtda əldə etdiyi nailiyyətlərin nəticəsində onların hal-hazırda bizim işğalda olunmuş kəndlərimizə, rayonumuzda kəndlərin əhalisi, bəzi əhaliləri yerləşdirilib. Oradan qaçmağa başlamışlar. İstər onların kişisi, istər qadını. Hətta belə bir məlumat çatdı ki, bizə onların kəndlərin əsas çıxışlarında postlar qurulub, polis tərəfindən, ordu tərəfindən, daxili qoşuna tərəfindən postlar qurulub, əli silah tutan kişiləri, belə deyək, geri qaytarır məcburi şəkildə, ancaq qadınları və uşaqları buraxırlar həmin postdan. Yəni, bu da bizim ordumuzun, belə deyək, onların 25 il öz daxillərində yaratdıqdı o mifi əfsanəni, yəni qısa bir vaxtda darmadağın etmək idi. Təşəkkür edirəm, əlavəzim. Elə bir fakt var, yəni nə fakt? Bu, hansı ki, pilotsuz seçilişlərində fakt var, bizdə də postlar qoyulub. Bizdə, məsələn, döyüş əməliyyatı gedən ərazilərdə Füzuli istiqamətində post qoyulmuşdur. İş orasında da bizdə cəmaatı posta buraxmırdılar. Amma ermənilərdə bizdə çəkilən çəkilişlərdə o deyilənilir. Orada isə postdan buraxmırdılar. Yəni, o talış istiqamətində düz deyir. O istiqamətdəki ətraf kəndlərin hamısı artıq kəndi boşaltmışdı. Çünki döyüş cəryanı elə bir hərəkətlə, elə bir sürətlə baş verdi ki, yəni bizim getmə ehtimalımızı onlar artıq düşünmüşdülər ki, biz ön xətlə kifayətlənməyəcəyik. O nöqtəyi nəzərdən artıq cəmaatın kəndləri boşaltması kütləvi şəkildə oldu. Bu faktlar var, bu çəkilişlər var. Bizdə isə bizim qazi dostlarımız, döyüş görmüş uşaqlar, kənd cəmaati, qadınlı kişi, biri var silah səsi gələn kimi, mərmə atılan kimi kənd boşala. Elə bir şey yoxdur, kənd evindən çıxıb ön xəttə gəlir. Biri var kişilər qadınları maşına yığa, evə yola sala ki, çıxın, rayonu tərk elə kəndi. Elə bir şey yoxdur, yəni bu artıq elə bir vəziyyət idi ki, mən elə Füzuli Qaradiz cəmaatına deyirəm, yəni elə bir vəziyyət idi ki, orada kənd axsaqqalları orada durub gözləyir ki, bəlkə bizə də bir tapışırıq verəsiz. Amma bu günlərim, yenə bayaq dediyim kimi, Azərbaycan ordusu nizamlı şəkildə. Bilirsiniz, komandir nə vaxt ki, əskərin yanındadır. Burada heç bir problem olmaz. Ən yaxşısı komandirin əskərin yanında döyüş aparması daha yaxşıdır. Yoxsa əskəri döyüşə göndərmək, bu iki qat insan üçün çox bir ağır bir şeydir. Yəni, bir var əskəri ilə döyüş aparasan, bir də var əskərin döyüş apara, sən burada döyüşsüz öləsən. Yəni, bu bizim bu aprel döyüşlərində önəmli bir məqamlardan biri oldu ki, əskər komandiri ilə çiyin-çiyinə idi. Əskər, komandir əskərini döyüşə göndərmirdi. Orada belə bir epizodlar da olurdu. Əskərlər səngərdə nəyi gözləyirik deyir. Yəni, niyə getmirik? Burada dayanacağıq. Yəni, bilirsiniz, yəni, belə bir məqamlar bu günlərim praktiki döyüşdə komandirlərin idarəçiliyi, zabitlərimizin səriştəsi, əskərlərimizin necə hərəkət eləyəcəyi poligonlarda deyil. Praktiki döyüşdə oldu. Yəni, bu günlərim bizim Horadiz əməliyyatından neçə il keçir. O illərə görə çox gözəl bir taktiki şərait qurub, taktiki bir döyüş aparılıb. Bu günlərim biz öz silahlarımıza görə taktiki şərait qurub, döyüş aparılıb. Bunu erməni ictimaiyyəti, erməni hərbiçiləri, biz erməniyə tək sən o öz mövqələrimizi qaytarmaq zərbəsini vurmamışıq. Siz baxın, biz Ermənistanda nələr eləmişik. Ermənistandakı generalların vəzifələrindən çıxarılması, ordudakı bəzi-bəzi rütbəli zabitlərin ordudan cinayət işi qaldırılıb, ordudan uzaqlaşdırılması, son nəticə Sarkisyanın məqlub duruma düşüb, necə deyilər, öz postundan göndərilməsi, bunun hamısı bir növ bizim Ermənistana qarşı elədiyimiz bu müharibənin aprel döyüşlərinin nəticələri baş verdi. Bugün biz
Mən bir verilişdə oldum şəhid ailələri. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən onların valideynlərinin, həyat yoldaşlarının yanında, qarşısında baş əyirəm. Bu günlərim bir şəhid həyat yoldaşı bir yaxşı söz dedi. Dedi, bizim verilişlərimizin hamısına dünyanın hər yerində baxırlar. Ermənistanda da baxırlar. Qoy Ermənistanda fikirləşməsinlər ki, mən həyat yoldaşımı şəhid vermişəm. Ona görə ağlayacağım, başımı aşağı salacağım. Bugün bu oğlanları yetişdirən Azərbaycanda analar var. Muradlar gedəcək, mübarizlər gedəcək, yenilə mübarizlər gələcək. O, bir öləriz, min diriləriz. Yəni, bugün Azərbaycan həqiqətən də belə bir vəziyyətdədir. Son illərin, son illərdə də bunu özünü göstərdi. Yəni, şəhid ailələrinə qarşı, Azərbaycan Respublikasının Ali Baş Komandanının şəhid ailələrə qarşı, qazilərə qarşı xüsusi diqqəti. Bir də bu günlərin bir məsələni deyim, bu günlərin aprelin ikisidir. Kəlbəcərin işğal ümumidir. Bəli. Bu günlərim ermənilər ikinci dəfə sevinmək nəsib etmədi 2016-cı ilin 2 apreldə olaraq. Və biz sevinmədik də, çünki bizə sevinmək hələ Allah qoysa biz Şuşada hansı ki bayrağı taxanda sevinəcəyik. Ermənistana meydan oxuyanda olacaq bu iş. Amma bu günlərim onların bir arzusu 2016-cı ildə ürəklərində qaldı ki, biz 2 aprel günü onlara yaşatdı bizim xüsusi təyinatın uşaqları və bizim kəşfiyyatın uşaqları, bizim döyüşən uşaqlar. Biz onlara yaşatdıq bunu. Elə məhz sizin kimi döyüşçülər, eyni zamanda Azərbaycan ordusunun müasir vəziyyəti şəxsən bizlərdə elə bir qətinlik yaradır ki, işğal günləri ən yaxın zamanlarda zəfər günləri ilə əvəzlənəcək. Biz buna qəti əminik. Amin. Və sizin söhbətlərinizdə qeyd olunan bu şöv, bu torpağa yanğı, torpaqlara qayıtma istəyini biz Cocuq Mərcanlıya qayıdışda da gördük. Hikmət müəllim, hər birimiz şahidiyik ki, sərəncam verildikdən sonra ilkin mərhələdə daha az evin, yəni 50 evin tikilməsi nəzərdə tutulurdu. O qədər çox müraciətlər oldu ki, yəni yerli əhali öz dədə-baba torpaqlarını qayıtmaq istəyirdi və biz bunun şahidi olduq, əyanı şahidi olduq ki, bəli, ermənilərin məhz bu sahədə də yaratmaq istədikləri bu ideoloji məqamlar sadəcə puç, cəfəngiyyatdan başqa bir şey deyil. Ona qeyd edirlər ki, güya ki, yeni nəsil siz qeyd etdiyiniz kimi, güya ki, Qarabağ unudub. Lakin hal-hazırda elə Cocuq Mərcanlıda yaşayan ailələri götürsək, həqiqətin, nəsil həqiqətin nədən ibarət olduğunu şahidi olar. Yəni. Tamamilə doğru buyursunuz. Biz olduqca, Rüfət Məlum, qürur verici bir hadisədən danışırıq. 90-cı illərin əvvəllərində birinci Qarabağ müharibəsində olan vəziyyətlə, indiki vəziyyətdə işğalçı Ermənistanla bizim yerimiz dəyişib, nə mənada dəyişib? O vaxt belə bir mif yaratmışdılar, o vaxt onların havadarlarının səyi nəticəsində rayonlarımıza, kəndlərimizə hücum edəndə Azərbaycanlı əhali oradan çıxırdı. Nəyə görə çıxırdı? Ona görə ki, Ali Baş komandanımız yerində deyildi. Ona görə ki, ordumuzun təhcizatı yerində deyildi. Ona görə ki, döyüş əhval-ruhiyyəli hərbi kadrlarımız az idi, yetişdirilməmişdi. Ona görə ki, vətənpərvər oğullarımız yalnız öz gücünə vuruşurdu. Ancaq ötən illər ərzində zaman sübut elədi ki, Azərbaycanda sözün həqiqi mənasında sistemli şəkildə ordu quruculuğu həyata keçirilibdir. Azərbaycan əskərinin döyüş əhval-ruhiyyəsində olması üçün onunla yaxşı ideoloji iş aparılıbdır. Onun vətənbərvərlik ruhu yüksəkdir. Azərbaycan xalqı öz ordusunu dəstəkləyir. Ali Baş komandan isə ordunun qalib olması üçün əlindən gələni edir. Bax, bu nəyə gətirib çıxartdı? Artıq 2016-cı ildə bu toqquşmada, bu döyüşdə bəlli oldu ki, yerlər dəyişibdir. Bu dəfə hücum edən də Azərbaycandır, öz torpaqlarını azad etmək istəyən də Azərbaycandır. Bu ermənilərin bu pseudo vətənpərvərliyindən mən bir şey danışmaq istəyirəm. 2006-cı ildə bu proseslər baş verəndə biz onların mətbuatını izləyirdik. Bir nəfər yazır ki, biz həmişə 3-4 dost yığışırdıq bir yerə, erməni mətbuatında yazır. Və deyib fikirləşirdik ki, biz o nə vaxt gedəcəyik, Xəzərin sahillərində pürrəngi çay içəcəyik. Və bu hadisələr baş verdi, deyir, apel döyüşləri birdən-birə baş verdi gözləmədiyimiz halda. Və mən tez dedim ki, o dostlarımı axtarım, görüm haradadır. Bəlli oldu ki, onların ikisi artıq
gediblər, xaricdədirlər. İkisi də hava limanında da harasa getməyə çalışır. Və əslində bu yazı ermənilərin o süni qəhrəmanlıqlarının, ondan sonra nə bilim mən, süni özünə inamlarının ifşası idi ki, erməni cəmiyyətində də, erməni informasiya məkanında da bu cür informasiya var, yayıldı. Aprel döyüşləri təkcə bundan əlamətlər deyil ki, biz bir neçə yüksəkliyi azad etdik torpaqlarımızı. Ancaq özündən sonra üçün yeni bir mərhələ açdı. Hərbi siyasi müstəvidə və diplomatik müstəvidə. Aprel döyüşləri əgər hərbi sahədə əldə olunan qələbə idisə, buna paralel olaraq Azərbaycan diplomatik müstəvidə də çox böyük qələbələr əldə etdi. Çünki nədən ibarət idi bu? Döyüşlərdən sonraki təmas xəttində mövqələr dəyişmişdi, yüksəkləri Azərbaycan ələ keçirmişdi. Ermənilər bunu heç cür həzm eləmək istəmirdilər. Beynəlxalq təşkilatlara müraciət edirdilər. Danışıqlardan imtina edəcəklərlə bağlı Azərbaycan tərəfini şantaj edirdilər. Minsk qrupunun həmsədrlərinə müraciət edirdilər ki, biz yalnız və yalnız o vaxt danışıqlar masasının arxasına gələ bilərik ki, bu mövqələr geri qaytarılsın. Və bunun üçün də mən sizə deyim ki, Azərbaycana təzyiq edən beynəlxalq güclər vardı. Onlar çox uzaqda deyil, elə yaxınımızda olan güc mərkəzləri vardı. Bunda təkid edirdilər ki, siz bu yüksəkliyi qaytarın. Əgər ön cəbhədə Lələtəpə savaşında aprel döyüşlərində əskərimizin göstərdiyi şücaəti diplomatik müstəvidə də bizim diplomatlarımız göstərdi, Ali Baş komandanımız göstərdi və s. Amma dediyimiz kimi bu məsələ o qədər böyük məsələdir ki, ondan sonrakı hadisələr də şərtləndirdi. 2 il sonra təqribən eyni vaxtda biz nəyi şahid olduq? Kərin rayonunun günlük kəndində minlərlə hektar torpağımız azad olundu. Kafan, İravan strateji yolu Azərbaycan ordusunun nəzarətinə götürüldü və s. Bax, bütün bunlar onu göstərir ki, Azərbaycan ordusu güclüdür, qüdrətlidir. Və bu hadisədən sonra hər bir azərbaycanlının dilinə, gözəl bir leksikonuna, gözəl bir ifadə gəlib oturuşdu. Böyük qayıdış, böyük qayıdışın başlanğıcı, çocuq mərcanlıyə qayıdış. Baxın, Azərbaycan xalqının hər bir fərdinin ürəyi sızılır qələbə üçün, torpaqlarımıza qayıtmaq üçün. Və bu bizim üçün bu təşnəmizi söndürən, bu həsrətimizi söndürən elə bil ki, bir hadisə oldu. Çocuq mərcanlıda bugün 150-dən çox ev tikilibdir. Deyirdilər ki, çocuq mərcanlar qaydan olacaqmı, işğaldan azadlar, bayaq siz buyurduğunuz kimi insanlar olacaqmı? Baxın, görün, insanlar növbə yazırlar ki, biz öz kəndimizə qayıdırıq, daha çox evlər tikilsin və s. Bax, bu Azərbaycan xalqının əslində mənəvi gücünün göstəricisidir, milli gücünün göstəricisidir. Azərbaycanda Ali Baş komandanlar xalqın birliyinin göstəricidir. Bu dediyimiz elementlərin vətənpərvərlik, hərbi güc, texniki təchizat, döyüş qabiliyyəti, diplomatik qələbə, bunların biri olmasa inanın ki, nəinki bir Lələtəpəni azad etmək olar, heç bir addım da irəli getmək olmaz. Bu, onun isbatıdır ki, ötən illər ərzində Azərbaycanda həm ideoloji istiqamətdə, vətənpərvərlik ruhunda gənclərin tərbiyə olunması istiqamətində aparılan iş doğru olubdur. Həm Azərbaycan həqiqətlərinin dünyaya çatdırılması istiqamətində apardığımız diplomatik səylər yerində olubdur. Həm də Azərbaycanda böyük ordu quruculuğu həyata keçirib ki, bu hamımızın qürur mənbəyimizdir. Ona görə də cənab prezident bugün təşkilatlarla görüşəndə qeyd elədi ki, beynəlxalq təşkilatlarının hesablamalarına görə bugün Azərbaycan dünyanın 52-ci güclü ordusudur. Bu bizə qürur verir və hər bir Azərbaycanda inam yaradır ki, öz torpaqlarımızı azad edəcəyik. Amma biz bundan danışanda əks tərəfi də nəzərdən keçirməliyik. Onlarda isə inamsızlıq yaranır. Onlarda isə problemi tezliklə həll olmasından bağlı istək yaradır. Bayaq bizim hərbiçi qazimiz çox gözəl buyurdu. Mən bəlkə dedim ki, Sarkisyan döyüş meydanından məğlub kimi ayrıldı Azərbaycanın Ali Baş komandanın qarşısında. Bu həqiqətdir. Amma sonra nə baş verdi? Bundan sonra Ermənistanda yeni siyasi proseslər baş verdi. Və doğrudan da onlar özləri tam elədilər ki, öz generallarını, öz hərbiçilərini, öz əskərlərini ki, necə oldu ki, siz bunu uduzdunuz, bu döyüşləri uduzdunuz və s. Ona görə də mən düşünürəm ki, bu yeni mərhələ Azərbaycanın lehinədir. Beynəlxalq şərtlər çox çətindir. Dünyada güc mərkəzlərində müəyyən təəssübkeşlik var. O bizim lehimizə olan təəssübkeşlik deyil. Regionumuz çox mürəkkəbdir. Və bu mürəkkəb şərtlər içərisində Azərbaycan ordusu ancaq və ancaq Azərbaycan xalqına arxalana bilər. Azərbaycan xalqı da öz ordusuna və öz prezidentinə arxalana bilər. Bax, biz bu üç mühüm komponentin vəhdətinin şahidi olduq bu prosesdə. Təşəkkür edirəm, Erman müəllim. Böyük qayıdışa toxunundu Hikmət müəllim. Əlbəttə ki, həm aprel zəfəri ilə, eyni zamanda özündən sonra şərtləndirilən günlük əməliyyatı ilə biz artıq əmin oluruq ki, bu Qarabağa böyük qayıdış planı obrazlı isə elə qarış-qarış artıq icra olunmaqdadır. Belə bir tarixi yada salacam. İndi baxıram, kursantlarımız əyləşibdir, zabitlərimiz var burada.
birinci Qarabağ müharibəsi dövründə ən təhlükəli yerdə olan, mühasirə şəraitində yaşayan Xocalı. Mən Müdafiə Nazirliyindən bir nəfər olsun, heç olmasa orta hərbi təhsili olan zabit mütəxəssis ala bilmədim. Yox idi. Xocalını mülki insanlar müdafiə eləyirdi. Ancaq bugün baxın, Azərbaycanda bugün minlərlə yüksək səviyyəli zabitlərimiz var, hərbiçilərimiz var. Yəni ordu quruculuğu yüksək səviyyədə təmin olundu, kadrla təmin olundu. Hörmətli Elşən müəllim komandirimiz dedi, silah-sursatla təmin olundu, ən müasir silahlarla təmin olundu. Ordu təkmilləşdi, qayda-qanun yaradıldı, vahid komandanlıq yüksək səviyyədə təmin olundu. Bunlar çox vacib şərtlərdir, qələbə üçün. Ancaq bir məqam var, istəyirsən dünyanın ən müasir, ən güclü silah-sursatı ilə ordunu təmin elə. Bu əsas şərtlərdən biridir, ancaq başlıcası deyil. Başlıca şərt nədir? O silah-sursat kimin ixtiyarına verilir? Ondan kim istifadə eləyəcəkdir? Əsas məqam orduda mübariz ruhun olmasıdır. Mənəvi psixoloji durumun yüksək səviyyədə olmasıdır. Vətənpərvərlik hissinin, döyüş qabiliyyətinin, hərbi hazırlığın, fiziki hazırlığın yüksək səviyyədə olmasıdır. Və çox mühüm amil nədən ibarətdir ki, Azərbaycan əsgəri dərk eləyir ki, o torpağını işğaldan azad etməlidir. Bu tərbiyə ilə, bu ideologiya ilə, bu əqidə ilə Azərbaycan əsgəri döyüşə girir. Yəni, doğrudur, mən onu təksib eləmirəm, silah-sursat çox vacib şərtdir. Ancaq silah-sursatdan da üstün, o silah kimin əlindədir? Onun əqidəsi nədir? Onun mübarizliyi nədir? Onun ruhu nədir? Onun qəlbi necə döyünür, nə ilə döyünür? Bu, veriliş başlamamışdan əvvəl mən Qarabağ qazisi ilə, komandirimizlə söhbət eləyirdim. Məsələn, o bir məqam danışdı orada. Lələtəpənin düşmən tərəfində, istiqamətində olan hissəsinə hərbi maşınla gedib oradan yaralıları, şəhid olmuş 2-3 əsgərimizin cəsədini götürməyi, yəni hər an bir göz qırpımında bir erməni gülləsi, bir erməni mərmisi ilə o özü də məhv olardı, hər şey də məhv olub gedərdi. Bunun üçün nə lazım idi? Bunun üçün ruh lazım idi. Bunun üçün mübarizlik lazım idi. Bu çox vacib məqamdır. Biz həmişə deyirik və ömrümüzün axırına qədər də deyəcəyik ki, biz şəhidlərimizin ruhu qarşısında baş əyirik. O torpaqlar şəhid qanı ilə suvarılıbdı. O torpaqlar işğal altında qalmamalıdır. Ancaq biz bununla paralel həmişə bir şeyi də deməliyik ki, biz o torpaqlar uğrunda döyüşüb, bir gündə həyatda olan qəhrəmanlarımızla, döyüşçülərimizlə, qazilərimizlə, müharibə veteranlarımızla da qürur duyuruq, fəxr eləyirik. Bu yaxın günlərdə cənab prezidentimiz bir daha bu müharibə iştirakçılarına, veteranlarına qayğı diqqət olaraq addım attı, sərəncam verdi. Qarabağ müharibəsi veteranlarına prezident təqaüdü təyin olundu. Bu bir daha onu göstərdi ki, Ali Baş Komandanımız əskərin, ordunun keçmiş döyüşçülərində, bugünkü döyüşçülərində yanındadır. Onun, hər şey onun qayğısındadır, diqqətindədir. Bax, bu məqamlar bizi böyük qələbiyə və böyük qayıdışa aparır. Və Elman müəllim, verilişin çəkilişindən əvvəlki bir məqamı da mən qeyd etmək istəyirəm. Auditoriyumuza fikir versə, auditoriyanın bir hissəsi studiyanın digər verilişinin qonaqları idi və onlar eşidəndə ki, onlar Ali Hərbi Məktəbin kursantlarını burada görəndə, eyni zamanda aprel döyüşlərimizi görəndə mövzu barədə soruşdular ki, mövzu nədən ibarətdir? Biz qeyd elədik ki, aprel döyüşləridir və onlar növbəti verilişdə də bir neçə saat gözləyərək, növbəti verilişdə iştirak etməklərində də israrlı olduqlarını bizə qeyd elədilər və istəyərdim elə sözü də onlara verək, yəqin ki, bir sözünüz eyni zamanda sualınız da ola bilər, aprel döyüşçülərini qarşınızdadır, görmə şansınız yəqin ki, hər zaman yoxdur. Döyüşlər barədə suallarınız ola bilər, ümumi fikirləriniz də ola bilər. Buyurun. Mən də qeyd etmək istəyirəm ki, aprel döyüşləri Dağlıq Qarabağ münaqişəsində bir dönüş nöqtəsi oldu. Çünki 4 gün ərzində əldə olunan bu uğur, işğal altında olan torpaqlarımızın geri qaytarılması qələbəsini qətiləşdirdi.
ordumuzun göstərdiyi şücaət, xalqımızın hərbdə ordu ilə bir ruhda olması dövlətimizin bir daha məğlub edilməz olduğunu göstərdi. Biz də gənclər olaraq torpaqlarımızın tezliklə geri qaytarılmasını istəyirik. Hı. Sözsüz ki, Ali Baş Komandanımız da bunu istəyir. Belə bir sual vermək istəyərdim ki, yəni ermənilər bir daha belə bir təxribat törətsə, ordumuza nə qədər müddət lazımdır bütün torpaqlarımızı geri alsın? Bizim kişilərə bir məqam lazımdır, bir bəhanə lazımdır. Mən sizə... Mən inanıram ki, bu günlərim həqiqətən də Azərbaycan Respublikanın ön xəttində duran hər bir əsgər o məqamı gözləyir. Və mən inanıram ki, mən 26 il orduda xidmət eləmişəm. Bugün ordudakı bizim, mənim silahdaşlarım ki var orada, mən inanıram ki, həqiqətən də elə bir məqamı gözləyir. Əgər elə bir əmir, ali komandan ki, verəcək, bu Ermənistan Respublikasının sonu olacaq. Və siz buna inanın. İnşallah, səmimiyyətlə gözləyirik o məqamı. Mən sizə bir söz deyim ki, biz hərbiçilər bu internet, bu Facebook, bu biraz... Biz gənclərə çox inandıq. Mən baxıram, arada çox yaza bilməsəm də ona baxıram. Bizim bəli vətənpərvər gənclərimiz var. Biz, siz gənclərin bizi ilə çiğin-çiğin səngərdə döyüşən var. Bir də dünya ictimaiyyətinə, informasiya ilə döyüşən. İdeoloji cəhbədə, bəli. Bən, siz gənclər ideoloji cəhbədə döyüşməlisiniz. Sizin də qəhrəmanlarınız olmalı. Çox sağ olun, çox düzgün buyurur komandirimiz. Demək, Rüfət müəllim, məsələnin bir də informasiya müharibəsi tərəfi var və biz bilirik ki, Azərbaycanın sosial şəbəkələrində 3 milyondan artıq Azərbaycanlı iştirak edir və Azərbaycan üçün əlamatda çox sayılı gündar var. Bəzən burada biz milli maraqlar ətrafında yığışa bilirik, onu təhlil edə bilirik, bəzən yığışa bilmirik və s. Aprel döyüşləri elə bir hadisədir ki, bax, bu günlərdə məhz milli konsolidasiyanı, milli birliyi məhz o müstəvədə biz görə bilirik. Məsələn, mən maraqlı müşahidələrini danışdı, hörmətli Elman müəllim dostlarımız. Mən bir şey müşahidə edirəm, bir nəfər bir şeir paylaşıbdır. Zirvəsi var Lələ Təpə, dolu yağış səpə-səpə, addım-addım, təpə-təpə, vətən sənə qurban olum. Bax, bugün sosial şəbəkələrdəki əhval-ruhiyyə budur. Mən düşünürəm ki, bu Azərbaycan cəmiyyətinin ümumi milli əhval-ruhiyyəsidir. Bu əhval rüyada olan xalqın, torpağın işğal altında saxlamaq olarmı? Əlbəttə ki, olmaz. Əlaqələriniz var. Buyurun, buyurun, əlbəttə. Bayaq sual oldu. Cənab polkovnikimizin cavabına əlavə eləmək istəyirəm. Orada müharibə məlumat olaraq hər kəs elə bilir ki, bir neçə gün çəkdi. Düzdür, ad olaraq, müddət olaraq bir neçə gün çəkdi. Amma orada hesablasaq ki, döyüşün əsas hissəsi sadəcə saatlar çəkdi və saatlar əsasında bu qədər ərazini düzdür, şəhidsiz olmur. Çox az bir sayda itki ilə əldə elədiksə, artıq bunları, belə deyək, bu fəaliyyətləri günlərə hesablasa, artıq onu neçə günə alınacağın cavabın siz çox güzəliyiniz. Bəli. Elman müəllim, əlavəniz var. Mən hesab eləyirəm ki, elə bax, bu auditoriyada olan ruh yüksəkliyi çox şeydən xəbər verir. Azərbaycan əskəri döyüşə hazırdı. Qələbə döyüşünə hazırdı. Zəfər döyüşünə hazırdı. Və inşallah biz hər birimiz yaxın vaxtlarda bunun şahidi olacaq. Və bir yax, danışanda hörmətli Elməddin müəllim də dedi, hörmətli Hikmət müəllim də, hörmətli Elşən müəllim də dedi. Bugün Azərbaycan ordusu arxasında çox böyük güc hiss eləyir. Bu, Azərbaycan xalqının gücüdür. Bugün ordu xalq birliyi, ordu xalq Ali Baş Komandan birlikdə bu qələbəni çalmağa qadirdir. Və bugün hər bir vətəndaşımız, hər bir vətəndaşımız Ali Baş Komandanın əmrini gözləyir. Ali Baş Komandanımız bugün ən saylı hərbi hissədəki çıxışında da
hərə öz payını götürdü, eyni zamanda düşmən də öz payını götürdü ki, Ali Başkomandanımız nə deyirdi və nə xəbərdarlıq eləyirdi, nə mesaj verirdi. Azərbaycan ordusunun qarşısında bugün düşmən ordusu çox gücsüzdü, çox acizdi. Azərbaycan xalqının iradəsi qarşısında düşmən xalqın iradəsi çox zəifdi, çox acizdi və çox haqsızdı, ədalətsizdi. Buna görə biz qələbə çalacağıq, torpaqlarımızı işğaldan azad edəcəyik. Çox təşəkkür edirəm hər birinizə. Çox təşəkkür edirəm. Bu əlamətdar gündə gəldiniz, vaxtınızı ayırdınız və studiyamızın qonağı oldunuz. Tamaşaçılara xatırladım ki, biz bugün şanlı, tarixi aprel zəfərindən danışırdıq və qonaqlarımız, bir daha təkrarlayayım, aprel döyüşçü polkovnik leytenant Elşən Qarayev, aprel döyüşçümüz Gizir Elməddin Ağayev və Milli Məclisin deputatları Elman Məmmədov, eyni zamanda Hikmət Məmmədov. Görüşə qədər.